Bakıdakı qələbə sevinci videolarına baxanda dəli olurum, inanın. Elə o bayrağın sapını gətirib gözümə soxsalar ondan yaxşıdır. Bax o dərəcədə dəli oluram, səyləyirəm. Anaya dönən deyir ki, yuxuda səyəxləyirdin ki, ayaq Şuşanı qaytardıq. Uje Yevlağa giririk. Deyir, sonra dedin ki, Qazaxıstan'da almışıq. Onun deməyinə görə səyəxləyirmişəm ki, Çinizada almışıq. Bax, belə səyəxləyirəm arada. Tez-tez məni qara basır. O günü yuxuda bir erməni əsgəri görmüşəm. Görürəm ölüb qəbirdən çıxıb mənə deyir ki, ay oğraş, mənə lazım idi bu.